Ədəbiyyatşünas Əhməd Şimi də tarixin bugünü dünyaya gəlib. Gənc yaşlarından türk xalqlarının, o cümlədən Azərbaycan xalqının tarixinə, mədəniyyətinə böyük maraq göstərib. Ədəbi abidələrimizi tədqiq edib. Əhməd Şimi də Azərbaycan ədəbiyyatının incilərini, şifahi xalq ədəbiyyatı nümunələrini alman dilinə tərcümə edib. O, Azərbaycan nağılları toplularını, Bəxtiyar Vahabzadənin Azərbaycan oğluyam, Musiqim Qarabağdır adlı kitablarını alman dilinə çevirib. Xüsusilə onun tərcüməsində Almaniyada nəşr olunan kitab Dədə Qorqud gözəl bədii tərtibatı ilə diqqəti cəlb edir. O, Şərq əlyazmaları kitabxanalarından birində tapdığı Oğuznamə adlı yazılı abidənin surətini əldə edərək əlyazmalar institutuna göndərib. Teatr və kino aktrisası, əməkdar artist Nəcibə Behbudova bugün xatırlanır. O, bəyin uğurlanmasında Bibi xanım, Ulduzda tamam xala kimi tipik məişət personajlarını xüsusi şövqlə yaradıb. Bu baxımdan bədii estetik səciyyələrinə, yumor təravətinə və ifa özəlliklərinə görə aktrisanın oynadığı rollar daha xarakterik təsir bağışlayır. Gənc yaşlarından vokal ifaçılığının müəyyən peşəkarlıq xüsusiyyətlərinə yiyələnən aktrisanın səsi Misa Soprano idi. İlk Azərbaycanlı qadın alim, pedaqoq, tanınmış ziyalı Zümrüd Axundova tarixin bugünü yad olunur. Gənc qadınların təhsilə cəlb olunmasında alimin böyük xidmətləri var. Azərbaycanda qadın təhsili tarixini ilk dəfə o tədqiq edib. Zümrüd Axundovanın uşaq ədəbiyyatının inkişafına dair elmi araşdırmaları da maraq kəsb edir. Türkiyə yazıcısı, dramaturq Rəşad Nuri Güntəkin bugün xatırlanır. Onun oxucular tərəfindən çox sevilən Çalıquşu, Dodaqdan Qəlbə, Yarpaq Tökümü, Qavaq Yelləri əsərləri əsasında tamaşalar hazırlanıb, filmlər çəkilib. Əsərlərində Anadolu'dakı yaşamı və ictimai problemləri əks etdirən sənətkarın romanlarının dili özünün aydınlığı və canlılığı ilə seçilir. Yazıcı öz qəhrəmanları ilə danışır, hər mərhələdə onları sınaqdan keçirir, həyat qanunları ilə qarşılaşdırır. İtalyan memarı, rəssam və heykəltaraş Giovanni Lorenzo Bernini 17-ci əsr Romasında İtalyan barokkosunun ən görkəmli nümayəndələrindən biridir. Onun David, Apollon və Dəfnə və digər heykəltaraşlı kompozisiyalarında dinamizm və işıq kölgə traktovkası güclüdür. Romadakı əsərlərin təxminən 70%-i Bernini-yə aiddir. Ən məşhur əsəri Romadakı Navona meydanında yerləşən 4 çay fəvvarəsidir. Vatikandakı bir çox binanın müəllifi də Bernini. 7 dekabr sənətkarın doğum günüdür.